İyunun 15-də Şuşada Türkiyə ilə Azərbaycan arasında imzalanan Şuşa bəyannaməsi 44 günlük vətən müharibəsində əldə olunan qələbənin qorunmasında mühüm rol oynayır. Bu sözleri Azərbaycan Milli İstiqlal Partiyasının keçmiş sədri Etibar Məmmədov Reala açıqlamasında bildirdi. Onun sözlərinə görə Şuşa bəyannaməsinin imzalanmasının Qars müqaviləsinin 100 illiyinə təsadüf etməsi tarixi hadisədir. Çünki o dövrlərdə Qars müqaviləsi necə Naxçıvanın xilas yolu oldusa, Şuşa bəyannaməsi də ölkəmizin ərazi bütövlüyünün qorunması baxımından eyni rolu oynayır. Bu, Azərbaycanın inkişafı üçün də və Qafqazda da Türkiyənin mövqeylərinin möhkəmlənməsi üçün də ən ciddi sənəddir və ən ciddi sənəd olması ilə yanaşı da tək Azərbaycana yox, eyni zamanda Türkiyənin bu regionda möhkəmlənməsi və bu region vasitəsilə də Turan Birliyinin yaranmasına yönelmiş bir sənəddir, mən belə hesab edirəm. Problem mənim fikrimcə oldu da oydu ki, Rus sistemi yoxsa Türk sistemi bunun arasında mübarizə gedir. Bu müharibədə artıq bu məsələ bitdi. Yəni Türkiyə sisteminin Azərbaycanda üstünlüyü qazanması və nəticə əldə etməsi göz qabağında oldu və bu sənəddə də artıq faktiki olaraq orduların nəzəri cəhətdən yox, praktik cəhətdən birləşməsi və birgə fəaliyyəti haqqında bəyanat verildi. Türkiyənin təhlükəsizliyi Azərbaycan üçün prioritetdir və Azərbaycanın da təhlükəsizliyi Türkiyə üçün prioritetdir. Etibar Məmmədov bildirdi ki, bu müqavilənin əsas şərtlərindən biri də kommunikasiya xətlərinin açılmasıdır. Ermənistanda məğlub olan tərəf kimi Azərbaycanla hesablaşmalıdır. Deməli, onun qoşulması məcburiyyətdən irəli gələcək. Yəni, xam xəyallarla çox uzun müddət milləti aldatmaq da olmaz, yaşamaq da olmaz və Ermənistanda da bu seçkilər göstərdi ki, həmən o praktik düşüncə üstünlüyü gəldi. Nəinki o revanşistlərin xəyalpərvərliyi ki, biz yenidən hücum edə bilərik, əks hücum edə bilərik, nəsə nəticə əldə edə bilərik. Göstərdi ki, Ermənistanın xalqı da sakitlik istəyir, inkişaf istəyir və görür ki, 30 illik bu blokada vəziyyətində olması, onun inkişaf eləməməsi, əhalisinin yarıba-yarı azalması və perspektivin də olmaması onları məcbur edəcək ki, perspektiv olan tərəfi qəbul edəsinlər. Perspektiv də ondan keçir ki, bu şərtlər qəbul olunmalıdır, həmən Zəngəzur koridoru açılmalıdır, Ermənistanın kommunikasiya xətlərinin açılmasına Azərbaycan icazə verməlidir, Türkiyə icazə verməlidir və ondan sonra da onun inkişafı üçün perspektiv yaranır. Tarixi bəyannamənin Azərbaycanda fəaliyyət göstərən 48 partiya tərəfindən dəstəkləndiyini təqdir edən Etibar Məmmədov yerdə qalan iki partiyanın, Azərbaycan Xalq Cəbhəsi və Müsavat partiyalarının bu addımını uğursuz hesab edir. Onun sözlərinə görə eyni kökə sahib olan iki dövlətin bu tarixi sənədə imza atması bir-birinə dəstək verməsinə və gələcək perspektivlərinə hesablanıb.